Salam, hər vaxtınız xeyir. Bugün sizinlə ağızda əriyən limon aromalı dadlı beginner resepti paylaşacağım. Bunun üçün bizə lazım olan ərzaqlar 2 yumurta, 170 qram otaq temperaturunda əridilmiş margarin və ya kərəyağı, 200 qram duru yağ, 200 qram şəkər tozu, 4 stəkan un, 1 limon qabının rəndəsi, 1 paket qabartma tozu və 1 paket vanil lazım olacaq. Üzəri üçün isə bəzəməyə bizə şəkər tozu lazım olacaq. Bunun üçün biz ilk öncə qaba yumurtaları, şəkər tozunu, əridilmiş yağımızı və duru yağı əlavə edib yaxşıca qarışdırırıq. Qarışımın üzərinə qabartma tozunu, vanili və limon rəndəsini əlavə edib yenidən qarışdırmaq. Ən son isə unumuzu qarışımın üzərinə əlavə edib, əvvəlcə qaşıqla, sonra isə əlimizlə yoğurmağa davam edib. Almond xəmiri 15 dəqiqə soyuducuda saxladıqdan sonra forma verib listə yığırıq. Sobanın listinə nə yağlı kağız, nə də yağ sürtməyə ehtiyac yoxdur. Forma verdikdən sonra peçenyaları şəkər tozuna batırıb yenidən listə yığırıq. Hazırladığımız peçenyaları öncədən isitdiyimiz sobada 170-180 dərəcədə 15-20 dəqiqə pişirdikdən sonra peçenyalar hazırdır.